mən Şükürova Evliyina Nadir qızı. Siz müraciət eləmişsiniz mətbuata. Sizin probleminiz nədən bağlıdır? Ətraflı məlumat verin. Mən burnumda və dodağımda əməliyyat eləmək istədim. 2016-cı ildə Medeira Hospitalının direktoru Qəhrəman Qəhrəmanova müraciət elədim. Yəni əməliyyat uğursuz oldu. Xoşuma gəlmədiyi üçün dedi, bir müddət gözlə, yerinə oturacaq. Bir il tamamında dodağımda əyri idi, burnumda bərbat vəziyyətdə idi, burnumdan qan gəlir, çirk gəlir, istədiyim formada deyil. Bir il sonra, yəni oktyabr ayında siz keçəlir. Üzr istəyirəm xanım, nə qədər məbləğ ödədiniz Medeira Hospitala bunun üçün? 2500 manat burnumdan dodağıma, analizləri də hardasa analiz və əməliyyatdan sonra dərmanlara da bir 200-300 manat pul xərclədim. Bu pulu siz həkimin özünə ödədiniz, yoxsa ümumi hospitala, yəni çek, qəbz aldınız bundan bağlı? Qəbzsiz, palatada. Pulun yarı hissəsini həkimin otağında ödədim, yarı hissəsini palatada, əməliyyatdan sonra ödədim. Bu birinci dəfə. İkinci dəfə, yəni bir il tamamında da getdim ki, istədiyim formada deyil, nə dodağım, nə burnum. Dodaqlarım əyri idi, burnum da bərbat vəziyyətdə. Gəldi ki, gəl estetik olaraq bir də eləyək. Yəni, mən bildiyimə görə ikinci əməliyyat uğursuz olduğuna görə pulsuz olmalıdır, yenə də məndən pul aldı. Nə qədər aldılar bu dəfə? 500-600 dəqiq yadımda deyil. Yenə də əməliyyatı aldı. Bunu da yəni həkimin özünə verdi? Həkimin özünə ödəmişəm. Dedi, anesteziyanın puludur, analizlərin puludur, yəni ödədim. Yenə də istədiyim kimi alınmadı. Dedi, bir il keçməlidir ki, burun dodaq yerinə otursun. Yəni də istədiyim formada deyil. Əziyyət çəkirəm, nəfəs ala bilmirəm. Dodaqlarım əyridir, burnumdan qan gəlir. Yəni şəkillər də bayaq sizə göstərdim, təqdim edəcəm. Əməliyyatdan öncə daha yaxşı formada idi dodağımla burnum, nəinki indi. Sizdə indi hal-hazırda, yəni əməliyyat eləməmişdən öncədən bu vaxtda fərq nədir? Yəni özünüzdə hansı problemlər hiss eləyirsiniz? Nəfəs ala bilmirəm. Yəni nəfəs almanızda problem var? İstədiyim formada deyil. Burnumdan çirk gəlir, burnumdan qan gəlir. Dodaqlarımın tikişlərini düzgün qoymayıb, geli dodağımdan tam olaraq çıxartmayıb, dodaqlarım əyridir, danışan zaman dartılır dodaqlarım. Xanım, hansı həkim eləmişdi bunu, bir də təkrar deyək? Qəhrəman Qəhrəmanov. Qəhrəman Qəhrəmanov. Əvvəl Medeira Hospitalında işləyirdi, indi Həyat Klinikasına keçir. Həyat Klinikasında işləyir. Deməli, siz Qəhrəman həkimin yanında olarkən bu fəsadları dediniz və o bununla bağlı nə dedi sizə? Sonuncu dəfə bir ay bundan, hardasa ay yarım bundan qabaq getdim yanına, dedim ki, istədiyim formada deyil. Mənə dedi ki, sən gəzməyin üçün pul istəyirsən, ona görə yəni məndən pul qopartmaq istəyirsən. Dedim, iki dəfə məni narkoza salmışsan, 3 saat əməliyyatda olmuşam, mən istədiyim formada deyil. Dedi, get hara istəyirsən, müraciət elə, sənin idealinə dodağın var, burnun var, istəyirsən get əməliyyat elə, xoşuma gəlsə sən hörmət eləyərəm. Yəni, mən dilənçi pul ondan istəmədim, öz verdiyim pul ondan istəyirəm ki, mən təkrar olaraq indi üçüncü dəfə, yəni yenidən mən narkoz almalıyam ki, burnumu da dodağımı da əməliyyat eləyəm. Yəni, iki dəfə narkoz almışsınız, bunun da fəsadları var da, yəqin ki, sizdə. Əlbəttə əsəbi olmuşam, 2 il dalbadal, mən 3 saat bununla, olmuşam. Məsələn, sizin sağlamlığınıza zərər vurulub. Bununla bağlı məhkəməyə, adiyyat orqanlara da şikayət etmək fikriniz var mı? Bəli, var. Çünki özünə də demişdim ki, yəni mənim verdiyim pulu qaytar, hələ üstün düzəldi, mən gəlim əməliyyat edeyim. Dedi, mən sən hara istəyirsən şikayət elə, bir köpüyü də pul verməyəcəm. Üstəlik, mənim dedi ki, get Medeira-nı ver məhkəməyə, mənlik deyil. Dedim, məni sən eləmişsən, sən, yəni pulu sən məndən almışsan və əməliyyatı sən eləmişsən. Bəs Medeira Hospitalın yəni, müdiriyyəti nə dedi bununla bağlı? Müdiriyyəti yanında deyil idim, çünki uca bu yeni hospitalda olduğum üçün mən yeni hospitala getdim. Orada da baş həkimin yanına getdim, o dedi ki, təzə işçidir, mən heç bir köməkliyi göstərə bilmirəm, gedin şikayət edin.